إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا، من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له، وأشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله. أما بعد، عزيز محترم qardaş və bacılarım, Allah Subhanahu Taala'nın izni ilə bu gün Şeyx Hüseyn İbn Teymiyyə rahimehullahın Aqidatul Vasitiyə kitabının şərhinə davam edirik və bu şərhi Şeyx Salih Fovzanın Hafizahullahın şərhindən istifadə edirik. Və keçən dərsimizdə müqəddimədən danışmışdıq. Şeyx Hüseyn İbn Teymiyyə rahimehullahın bu kitabda danışdığı, bu əzəmətli risalədə danışdığı müqəddiməsindən. Sonra rahimehullah belə buyurur: Əmmə bə'd. Hə fə hədə i'tiqatul firqatin nəciyə əl-mənsurəti ilə qiyam-i sə'ə. Bu, yardım olunmuş, qiyamət saatına qədər yardım olunmuş nicat tapan firqənin e'tiqadıdır. Əşərh. Şeyx Salih Fovzan belə buyurur: Əmmə bə'd. Hədihil kəlimətü يؤتى بها للانتقال من أسلوب إلى أسلوب آخر ومعناها مهما يكن من شيء. Bu kəlimə, əmmə bə'd kəliməsi bir üslubdan başqa bir üsluba keçildiyi zaman deyilir. Mənası da ki, məhmə yəkun min şey. Yəni, nə qədər bir şey olsa da, əmmə bə'd. Bu zaman belə deyilir. وَيُسْتَحَبُّ الْإِتْيَانُ بِهَا فِي الْخُطَبِ وَالْمُكَاتَبَاتِ İqtidaən bin nəbiyyi sallallahu aleyhi və səlləm həythu kənə yəfəlu dəlik. Və bu kəlməni xütbələrdə və yazılı məktublarda deyilməsi müstəhəbdir, bəyənilən bir şeydir, sünnədir bu. Ki burada da Allah Rasulü sallallahu aleyhi və səlləmə örnək götürmək var ki, Allah Rasulü bunu edərdi. Fəhədə Şeyx Hüseyn İbn Teymiyyə rahimehullah belə dedi: Fəhədə i'tiqatul firqatin nəciyə. Fəhədə işarətun ilə mə təzammənəthu hədihi risalə və ihtəvət aleyhi minəl əqaidil imaniyyətilləti əcmələhə bi qavlihi və huvəl imanu billəh. Əcmələhə bi qavlihi və huvəl imanu billəh. Yəni, Şeyx Hüseyn İbn Teymiyyə rahimehullah dedi ki, bu fəhədə, yəni işarə əvəzliyidir bu, hədə, yəni bu, artıq bunu göstərir ki, bu risalənin özündə imani əqidələrin özündə təşkil etdiyini, özündə əhatə etdiyini göstərir. Hansı ki, onlarındakı ən gözəli və huvəl imanu billəh. Bu imani əqidələrin ən gözəli də ki, nədir? Əcməluhə bi qavlihi və huvəl imanu billəh. O, Allaha iman gətirmək. İləxir. İ'tiqad. Məsdar. İ'tiqad kəlməsi burada məsdərdir. İ'təqədə, kədə, ittəqədəhu əqidətən. Yəni, deyilir ki, İ'təqədə, yəni eytiqad etdi, yəni onu özünə əqidə götürdü. Vəl əqidə, əqidə kəliməsi, hiyə mə yəqud əleyhil mər'u qalbəhu. O, qulun, bir kişinin qəlbini ona bağlamasına deyilir. Təqulu, İ'təqəddü kədə. Deyilsən ki, belə eytiqad etdim. Yəni, ey, Aqaddu aleyhil qalbə və damirə. Yəni, qəlbimi və nəfsimdə olanı ona bağladım. Ona eytiqad etdim, ona bağladım. Və asluhu məxuzun min aqdil həlbi ilə rabadahu. Əsli də ki, o kəlmədən götürülüb ki, yəni, ipin bağlanmasına da deyilir, bağlandığı zaman ipin bağlanmasına deyilir. Thumma istu'milə fi aqidatil qalbi və tasmimihil cazim. Sonra bu kəlmə qəlbin əqidəsində istifadə olunmuşdur. Yəni ki, aqidə kəlməsi və həmçinin yəni qəti olaraq insanın öz daxilində, öz nəfsində qəti olaraq etiqad etməsini, qəti olaraq iman gətirməsi barəsində bu kəlmə işlənmişdir, aqidə kəlməsi. Samim sözü, yəni bir şeyin dərində olmasına deyilir. Məsəl üçün, ərəblərdə bir söz var, deyirlər ki, Uhibbukə min samimi qalbi. Yəni, səni qəlbimin dərinliyi ilə sevirəm. Yəni, samim sözü bir şeyin dərində olmasını
mənasındadır. Əl-firqa, ey əl-taifətü vəl-cəmaə. Əl-firqa kəlməsi nədir? Əl-taifə vəl-cəmaə. Tayfa və cəmaata deyilir. Ən-nəciyə, ey əlləti səlimət minəl-hələki və şururi fid-dünyə vəl-əxirə. Yəni, Şeyx Hüsam Teymi Rahimahullah dedi ki, nicat tapan firqə. Hansı firqə? Nicat tapan firqə. O firqə ki, dünyada və ahirətdə həlak olma şərlərindən salamat qalmışdır. Və həsalat ələs-səadə. Və artıq o firqə səadətə, xoşbəxtliyə nail olmuşdur. Və hədəl vəsfu məxudun min qavlihi sallallahu aleyhi və səlləm. Və bu vəsfdə ki, Allah Rasulü sallallahu aleyhi və səlləmin bu sözündən götürülmüşdür. Lə təzəlu taifətun min ümməti ələl haqqi mənsura. Lə yadurruhum mən xəzələhum həttə yətiyə əmrullahi rəvahül Buxari və Müslim. Allah Rasulü sallallahu aleyhi və səlləm Buxari və Müslimdə keçən hədisdə belə buyurur. Ümmətindən bir tayfa haqq üzərində yardım olunmağa davam edəcəkdir. Və onlara xilaf olanlar onlara zərər yetirə bilməyəcəklər. Hətta Allahın əmri gələnə qədər. Yəni, qiyamət saati gələnə qədər. Əl-mənsura, ey əl-müəyyədətu ələ mən xaləfəhə. Əl-mənsura kəlməsi, yəni yardım olunan firqə kəlməsinin mənası odur ki, Şeyx Salih Fəvzan buyurur ki, yəni, ona o əqidəyə, o firqəyə, o nicat taban firqəyə xilaf olan kimsələrə qarşı yardım olunan firqə. İlə qiyam-i səəh. Şeyx Hüsam dedi ki, ilə qiyam-i səəh. Yəni, qiyamət saatına qədər onlara yardım olunacaq. Ey, məci-u səəti, məci-u səətin məutihim bi məci-i rihilləti təqbidu ruhə kulli müminin. Yəni, o saat ki, müminlərin canını alan saat gəldiyi zaman ki, külək gələrək möminlərin canını alacaqdır. Fəhədihi hiyə səətu hiyə fi haqqil müminin. Yəni, möminlərin haqqında, möminlər barəsində deyilən saat isə, hansı ki, bu saatdir ki, o saat Allah subhanətələ külək göndərəcək və o külək bütün yer üzərində olan möminlərin canını alacaqdır. Və Şeyx Hüsam Teymi Rahimallahın da ki, ilə qiyam-i səə, yəni qiyamət saatına qədər yardım olunan firqə dedikdə, yəni ki, qəsdi odur ki, yəni ki, o vaxt ki, Allah subhanətələ külək göndərəcək, yəni o saata qədər. Yəni, burada qəsd bir dəfəlik dünyanın həlak olması, dünyanın qiyamətinin qopması deyil. Və əmməs səətü ləti yəkunu bihə intihəu dünyə fəhiyyə lə təqumu illə ələ şirarin nəs. Amma o saat ki, o saatla dünya qurtaracaqdır, o saat yalnız insanların ən şərlilərin üzərində qopacaqdır. O saat yalnız insanların ən şərlilərin üzərində qopacaqdır. Necə ki, Səhih Müslimdə Allah Rasulü sallallahu aleyhi ve sellem belə buyurur. Lə təqumu səətü həttə lə yuqalu fil ardi Allah, Allah. Qiyamət saati qopmaz, hətta yer üzərində deyilənə qədər Allah, Allah kəlməsi. Və rəval İmamul Həkim min hədisi Abdillah ibn Amr radiyallahu anhümə. Necə ki, Həkim rahiməhullah, Abdullah ibn Amr radiyallahu anhümədən belə rəayət eləyir. Allah Rasulü sallallahu aleyhi ve sellem belə buyurdu. Və yəbəəthullahu rihən, rihə və rihul miski. Allah subhanət Allah külək göndərəcək və o küləyin iyi miskin iyində olacaqdır. Və məshuhə, məshul hərir və onun toxunması da sanki bir pambığın toxunması kimi olacaqdır. Fələ tətruku əhədən fi qalbihi misqalə zərrətin min imənin illə qabadəthu. Yəni, o külək qəlbində zərrə qədər, zərrə misqalı qədər imanı olan bir kimsəni tərk etməyəcək ki, onun canını alacaq. Sımmə yəbqa şirarun nəsi fəəleyhim təqumu səəh. Sonra, bundan sonra yer üzərində insanların şərləri qalacaq və qiyamət saati da onların üzərində qopacaq. Və əhlüsünnə vəl cəməə, Şeyx Salih Fozan belə buyuruyor şərhdə, əhlüsünnə əhlun bir kəsrə, yəni deyilir ki, əhli sünnə, yəni əhli kəlməsi kəsrə ilə deyilir ki, əhli sünnə və həmçinin də əhli sünnə ilə deyilir. Ələ ənəhu bədəlun minəl firqa, yəni firqa kəlməsinə bədəl olduğu üçün əhli sünnə deyilir və həmçinin onu əhli sünnə demək də caizdir. Və yəcuzu rəf'u ələ ənəhu xabarun li mübtədə məhzufun təqdiruhu hum. Yəni, həmçinin də ki, onu rafda, yəni ki, rafalında da demək caizdir ki, əhlüs sünnədə
Demək caizdir ki, burada da ki, təqdiri silinmiş mübtədanın xəbəri olaraq. Və sünnətu hiyə tariqatu ləti kənə aleyhə Rasulullah sallallahu aleyhi və sələm. Və sünnə də odur ki, hansı ki Allah Rasulunun üzərində olduğu yol. Min əqvalihi və əfəalihi və təqrilatihi. Sözlərindən Allah Rasulunun və onun feillərindən və onun təqrirlərindən. Təqrir deyildikdə də ki, qəsd olunan, yəni ki, Allah Rasulunun bir işi görüb, ona susması. Yəni, bir işi görür və onu inkar etməməsi buna təqrir deyilir. Artıq bu da sünnə adı altındadır. Və summu əhlə sünnə. Yəni, bu kimsələr, bu firqələr nə ilə adlandırdılar? Adlandırıldılar. Onlar əhl-i sünnə adı ilə adlandırıldılar. Li intisabihim li sünnətir rasuli sallallahu aleyhi ve selləm duna qeyrihə. Minəl məqaləti vəl məzəhibi bi xiləfi əhlül bidə. Onlar əhl-i sünnə adı ilə adlandırıblar nəyə görə? Onların Allah Rasulunun sünnəsinə nisbət olunduqlarına görə, özlərini Allah Rasulunun sünnəsinə nisbət etdiklərinə görə. Bu bidət əhlinə xilaf olaraq ki, onlar özlərini məzhəblərə və kiminsə sözlərinə nisbət edirlər. فَإِنَّهُمْ يُنْسَبُونَ اِلَى بِدَعِهِمْ وَضَلَالَتِهِمْ Bidət əhli onlar öz bidətlərinə və zalələtlərinə nisbət olunurlar. Kəl qədəriyyəti və murciyə. Necə ki, qədərilər və murciyələr kimi. Və tərətən yunsəbuna ilə imamihim kəl cəhmiyyəti və tərətən yunsəbuna ilə əfəalihim əl qabihəti kəl rafidəti və xavaric. Və bəzən də bidət əhli onların imamlarına nisbət olunurlar. Necə ki, cəhmini, safvan, cəhmiyyə əqidəsini qoyan onun banisidir ki, cəhmilər deyirlər və onda da imamlarına nisbət olunurlar. Və bəzən də onların pis əməllərinə görə nisbət olunurlar. Necə ki, rafizlər və xavariclər kimi. Vəl-cəmaə, əhlüsünnə vəl-cəmaə sözündəki cəmaə kəlməsi lüğətcə mənası əl-firqatul müctəmiətu minənnəs. İnsanlardan toplanılmış bir firqə. Vəl-muradu bihim hünə əlləzina ictəməu aləl haqqi səbiti bil kitabi və sünnə. Və burdan da ki, bunlardan da ki, qəsd olunan murad odur ki, o kimsələr ki, kitab və sünnə üzərində, kitabdan və sünnədən olan haqq üzərində toplanıblar, ictima olublar, cəm olunublar. Və humus sahabətu və təbiun. Və onlar da ki, sahabələr və tabiilər ləhum bi ihsanin vələu kənu qillə, yəni və onlara yaxşı işlərdə tabi olanlar, sahabələrə və tabiilərə yaxşı işlərdə tabi olanlar və onlar az olsa belə, fərqi yoxdur. Hətta az olsa belə, yəni o kimsələr əhl-i sünnə vəl-cəmaə adını götürürlər. Necə ki, İbn-i Məsud radiyallahu anhu belə buyurur, Əl-cəmaətu mə vafəqəl haqqə və in kuntə vəhdək fə innəkə əntəl-cəmaə heynə izin. Yəni, cəmaat o kimsədir ki, haqqa müvafiq olan kimsə. Hətta sən tək olsan belə. Hətta sən tək olsan belə, artıq sən cəmaatsan. Fə innəkə əntəl cəmaətu heynə izin. Bu zaman həqiqətən sən cəmaatsan. Sonra Şeyx Hüsnəm İbn Teymiyyə rahimehullah bu firqənin, nicat tapan firqənin, qiyamət saatına qədər yardım olunan firqənin əqidəsindən başlayır. Və huvəl imanu billahi və mələikətihi və kutubihi və rusulihi vəl bəsi bə'dəl məvti vəl imanu bil qədəri xayrihi və şərrihi. Allaha iman gətirmək və onun mələklərinə və onun kitablarına və onun rasullarına və ölümdən sonra dirilməyə və həmçinin xeyrin və şərin qədərin Allahdan olmasına iman gətirmək. Şeyx Salih Fovzan bu kəlimənin şərhində belə buyurur. Və huvə əy, yəni i'tiqadul firqati nəciyə, yəni of nicat tapan firqənin e'tiqadı odur ki, əl-iman, iman gətirmək. Mənahu lüğətən ət-təsdiq, lüğətcə mənası təsdiq etmək, doğrulamaq deməkdir. Necə ki, Allah subhanahu taala Yusuf surəsində belə buyurur. Və mə əntə bimu'minin lənə, əy musaddiqin. Sən bizə iman gətirən deyilsən, sən bizi təsdiqləyən deyilsən. O vaxt ki, Yusuf Aleyhisselamın qardaşları onu quyuya atıb gəldikləri zaman Yaqub Aleyhisselama, atalarına belə deyirlər. Yəni, biz sənə nə də desək, artıq sən bizi təsdiq edən deyilsən. Və tərifuhu şərən
Və şəriətdə islahca imanın tərifi odur ki, ennehu qavlun bil lisani və i'tiqadun bil qalbi və amalun bil cevarih. İman dillə demək, qəlblə təsdiq etmək, yəni etiqad etmək və amalun bil cevarih. Və əzalarla da ki, buna əməl etmək. Və qavluhu və Şeyx Hüseyn İbn Teymiyyə rəhməhullahın sözü ki, billahi və mələikətihi və kutubihi və rusulihi والبعث بعد الموت والإيمان بالقدر خيره وشره يعني أهل السنة والجماعة اعتقاد الله ملكlerine kitaplarına rasullarına ölümden sonra öldükten sonra dirilmeye ve hemçinin خيرin kaderin خيرine ve şerrine iman getirmektir dedikte هذه هي أركان الإيمان الستة التي لا يصح إيمان أحد إلا إذا آمن بها جميعا alal vajhi sahih alladhi dalla alayhi alkitab wa sunna. Yəni bu imanın 6 ərkanıdır. Allah'a, mələklərinə, kitablarına, rasullarına, öldükdən sonra dirilməyə və həmçinin xeyrin, qədərin xeyrinə və şərrinə iman gətirmək bu imanın ərkanlarından imanın ərkanlarının 6-sıdır. Və bir kimsənin də ki İmanı doğru olmaz, yalnız bunların hamısına iman gətirdikcə. Əlal vəcihi sahih illəzi dəllə aleyhi kitab və sünnə. Kitab və sünnənin dəlalət etdiyi doğru tərəfdən. Və hədiyil ərkanu hiyə, bu ərkanlar, bu 6 qisim, bu imanın 6 ərkanı, əl-imanu billəh, Allaha iman gətirmək. İlk öncə bu. وهو الاعتقاد الجازم بانه رب كل شيء ومليكه قتي سورتدə etiqad etmək ki həqiqətən Allah Subhanahu taala hər şeyin Rəbbidir və onun malikidir, ona sahib olandır. و انه متصف بصفات الكمال və həqiqətən Allah Subhanahu taala kamillik sifətləri ilə vəsf olunmuşdur. Munazzahun an kulli aybin wa naqsin. Və Allah həqiqətən Allah Subhanahu taala bütün naqisliklərdən və eyblərdən münəzzəhdir, uzaqdır. Wa annahu'l mustahiqqu lil ibadati wahdahu, la sharika lahu. Və həqiqətən o ibadət olunmağa haqlı olandır və onun heç bir şəriki yoxdur. Wal qiyamu bizalika ilman wa amalan. Və bundan sonra da ki, insan bunu etiqad etdikdən sonra ki, Allah Subhanahu taala həqiqətən qəti surətdə etiqad edir ki, Allah Subhanahu taala hər bir şeyin Rəbbidir, onun sahibidir və o kamillik sifətləri ilə vəsf olunmuşdur və o bütün naqisliklərdən, eyblərdən uzaqdır və o ibadət olunmağa, ibadətə haqlı olandır, onun heç bir şəriki yoxdur. Bundan sonra qulun üzərinə düşən odur ki, elmlə və əməllə bunu yerinə yetirsin. İkinci ərkanlardan ikincisi əl-imanu bil-mələikə. Mələklərə iman gətirmək. Ey ət-təsdiqu bi-vücudihim. Yəni onların mövcud olmasına iman gətirmək, onu təsdiq etmək. Və ennəhum kəmə vasafəhumullahu fi kitabihi kəmə fil-ayətəyni min surətil-ənbiya. Və həqiqətən Allah Subhanahu taala onları vəsf etdikləri kimidirlər. Necə ki Allah Subhanahu taala Ənbiya surəsində 2 ayədə buyurur ki: "İbadun mukramun." Onlar kəramətli qullardır, yəni mələklər. "La yasbiqunahu bil qaul." Onlar Allahı önünə bir sözlə keçməzdər. "Və hum bi əmrihi ya'malun." Və onlar da onun əmr etdiyini yerinə yetirərlər. "Və qad dalla al kitabu və sunnatu ala asnafil malaikati və awsafihim." Və artıq kitab və sünnət mələklərin siniflərinə və onların vəsflərinə dəlalət etmişdir. Yəni bu barədə dəlillər vardır kitab və sünnədə. Və annahum muwakkalun bi'a'malin yu'addunaha. Və onlar əda etdikləri əməllərlə müvəkkəl olunublar, əmr olunublar. Kəmə əmərahumullah. Necə ki Allah Subhanahu taala onlara bu əmrləri, bu əməlləri yerinə yetirməyi, əda etməyi əmr etmişdir. Fəyəcibül imanu bizəlikə kullu. Bunların hamısına iman gətirmək vacibdir. İkinci ərkanlardan ikincisi əl-imanu bil kutub. Kitablara iman gətirmək. Ey, yəni
Ət-təsdiqu bil kutubi lləti ənzələhə Allahu alə rusulihi. Yəni, təsdiq etmək, iman gətirmək ki, o kitablar ki, Allah subhanahu teala onları rasullarına nazil edib. Və ənnəhə kəlamuhu. Həqiqətən, o kitablar Allahın kəlamıdır. Və ənnəhə haqqun və nurun və hudə. Və həqiqətən o kitablar haqqdır və nurdur və hidayətdir. Fəyəcibül imanu bimə səmməllahu minhə. Və Allah subhanahu teala'nın bizə adlarını zikr etdiyi kitablara iman gətirmək vacibdir. Kəttəvrati vəl incili vəl zəburi vəl Qur'an. Necə ki, Tevrat, İncil, Zəbur və Quran kimi vəl imanu bimə ləm yusəmmillahu minhə. Və Allah subhanahu teala'nın adını çəkmədiyi digər kitablara da iman gətirmək vacibdir. Ərkanların, imanın ərkanlarının dördüncü qismi Əl-imanu bir rusul. Rasullara iman gətirmək. Əl-ləzinə ərsələhumullahu ilə xalqih. O kimsələr ki, Allah subhanahu teala onları məxluqlara, insanlara dəvət üçün rasul olaraq göndərmişdi. Əy ət-təsdiqu bihim cəmiyən. Yəni, onların hamısına iman gətirmək vacibdir. Və ənnəhum sadiqun fima axbaru bihi. Və iman gətirmək vacibdir ki, həqiqətən onların hamısı xəbər verdikləri şeylərdə doğrudurlar, sadiqdirlər. Və ənnəhum bəlləğu risalati rabbihim. Və həqiqətən onlar Rəblərindən olan risaləti insanlara çatdırdılar. La nufarriqu bayna ahadin minhum. Onlardan heç birinin arasını fərqləndirmirik. Bel nu'minu bihim cəmiən. Men semmallahu minhum fi kitabihi və men lam yusammi minhum. Onların hamısına iman gətiririk. İstər Allah Subhanahu taala kitabında adını çəkdiyi rasullar olsun, istər onların adını çəkmədiyi rasullar olsun ki, biz hamısına iman gətiririk. Necə ki Allah Subhanahu taala Nisa surəsində belə buyurur. Və rusulən qad qasasnahum əleykə min qabl. Və rasullar var ki, biz onlar barəsində sənə hekayə etdik. Və rusulən ləm nəqsushum əleyk. Və elə də rasullar var ki, biz onlar barəsində sənə hekayə vermədik. Yəni onlar barəsində sənə danışmamışıq. Və əftaluhum ulul azmi. Və rasulların ən fəzilətliləri Ulul azim peyğəmbərlərdir, rasullardır. Onlar da ki, Nuh, İbrahim, Musa, İsa və Muhammed aleyhissalatu vesselamdir. Bu 5 rasuldur ki, ulul azim peyğəmbər rasullardır. Summa baqiyatur rusul, summa al-anbiya. Sonra ən əfsəlləri yerdə qalan rasullar və sonradakı ən əfsəlləri peyğəmbərlərdir. Və əftalul cəmi'i xatəmur rusuli Nəbiyyuna Muhammedin sallallahu aleyhi ve sellem və bunlarındakı ən əfsəli sonuncu rasulu olan peyğəmbərimiz Muhammed sallallahu aleyhi ve sellemdir. Və asahhu ma qilə fil fərq beynən nəbiyyi və rasul rasulla peyğəmbər arasında deyilən ən doğru söz odur ki, peyğəmbər o kimsədir ki, mən uhiyə ileyhi bi şər'in və ləm yu'mər bi təbliğihi. Yeni bir şəriətlə ona şəriət vəhy olunub, onu çatdırmaqla əmr olunmayan kimsə, Rasul peyğəmbərdir, şəriətlə gəlib, lakin onu çatdırmaq ona əmr olunmuyub. Amma rasul isə mən uhiyə ileyhi bi şərə ona şəriət vəhy olunub və umirə bi təbliğihi və o şəriəti çatdırmaqla əmr olunmuşdur. Və imanın ərkanlarından 5-incisi əl-imanu bil-bəs. Öldükdən sonra dirilməyə iman gətirmək. Və huvə təsdiqu bi ixracil məvtə min quburihim əhyaun yevməl qiyamə. O, iman gətirmək ki, ölülərin qəbirlərindən çıxarılmasına, diri olaraq qiyamət günü. Lifaslil qada'i beynəhum. Bu da nə üçündür? Onların arasında hökmün verilməsi üçün. Və mücəzətihim bi əmalihim alə sıfəti ləti beyyənəhu Allahu fi kitabihi. Və iman gətirmək ki, öldükdən sonra dirildiyi zaman Allah subhanahu teala necə ki onu bəyan etdiyi sifətlərlə
onların əməllərini, mükafatlarını verəcək. Və bəyyənəhə Rasulü sallallahu aleyhi ve sellem fi sünnətihi. Və həmçinin Allah Rasulü sallallahu aleyhi ve sellem bunun sünnəsində bəyan etmişdir ki, qulların dirildikdən sonra onların əməllərinin mükafatları verilməsini. Və imanın ərkanlarından altıncısı, əl-imanu bil qadəri xayrihi və şərrihi. Xeyrin və şərin qədərinə iman gətirmək. Və huvə təsdiqü bi ənnə Allahə subhanəhu əlimə məqadiril əşyə. Alima maqadir al-ashya wa azmanaha qabla wujudiha. O iman gətirmək, yəni təsdiq etmək ki, həqiqətən Allah Subhanahu taala hər bir şeyin təqdirini, hər bir şeyin qədərini və onun nə vaxt baş verəcəyini, zamanını o baş verməmişdən qabaq bilir. Thumma katabaha fil lawhil mahfuz. Sonra onu Allah Subhanahu taala lawhul mahfuzda onu yazıb. ثم أوجدها بقدرته ومشيئته في مواعيدها المقدرة. Sonra Allah Subhanahu taala onu öz qüdrəti və öz istəyi ilə təqdir olunan vaxtlarda onu yaratmışdır. فَكُلُّ مُحْدَثٍ مِنْ خَيْرٍ أَوْ شَرٍ فَهُوَ صَادِرٌ عَنْ عِلْمِهِ وَتَقْدِيرِهِ وَمَشِيئَتِهِ وَإِرَادَتِهِ. Və hər baş verən İstər xeyr olsun, istər şər olsun, hamısı Allah Subhanahu taalanın elmi ilə, onun qədəri ilə və onun istəyi ilə baş verir. Məşəə kənə və mən ləm yəşə ləm yəkun. Allah Subhanahu taalanın istədiyi baş vermişdir və istəmədiyi də baş verməyib. Hədə şərhun mücmelun li usulul iman və səyəti inşallahu şərhuhə müfəssələn. Bu, umumi olaraq imanın ərkanlarının şərhi idi. Şeyx Salih Fozan buyurur ki, inşallah birazdan onun təfsilatlı olaraq şərhi gələcək. Və sonra Şeyx İslam İbn-Teymiyyə rəhməhullah buyurur ki, və minəl iməni billəh, əl-imənu bimə vasafa bihi nəfsəhu fi kitabihi və vasafahu bihi rasuluhu Muhammedun sallallahu aleyhi və səlləm min qeyri təhrifin və la ta'tilin və min qeyri təkyifin və la təmsirin. Allah Subhanahu taalaya iman gətirmək, imanın ərkanlarından ən birincisi, rukunların ən birincisi Allaha iman gətirməkdir. Və həmçinin Allaha iman gətirməkdəndir ki, Allah Subhanahu taalanın öz kitabında özünü necə vəsf edibsə və həmçinin Allah Rasulü sallallahu aleyhi ve sellem öz sünnəsində Allah Subhanahu taalanı necə vəsf edibsə, o cürdə vəsf etmək və o cürdə ona iman gətirmək. Və bu imanda 4 şeydən çəkinilir. Min qeyri təhrif. Təhrif etmədən. Yəni kəlmələri dəyişmədən. Və la ta'til. İnkar etmədən. Və min qeyri təkyif. Necə sualını vermədən. Və la təmsil. Nə də ki bu ad və sifətləri oxşatmadan. Əşrah. الشيخ صالح فوزان بلا بويلو بعدما ذكر المصنف رحمه الله الأصول التي يجب الإيمان بها مجملة شرع يذكرها على سبيل التفصيل مصنف رحمه الله شيخ اسلام تيم رحمه الله إيمانın usullarını zikrettikten sonra hansı ki mücmel şekilde umumi şekilde bunları zikretti və bunlara iman gətirmək vacib olduğunu bildirdi və sonra başladı ki nə etməyə? Şara'a, yəni bədəə deməkdir. Şara'a mənası odur ki bədəə, yəni başladı. Şara'a yəzkuruha alə səbili təfsil və onu təfsilatlı şəkildə açıqlamağa başladı. Və bədəə bil asl əvvəl və Şeyx Rahimahullah ən əsas olan birinci əsrlə başladı. Birinci əsasla başladı. Və huvə əl-imanu billəhi tə'alə. Və o da ki, Allah subhanahu taalaya iman gətirmək. Fədəkərə ənəhu yədxulu fihil imanu bi sifatihi. Əlləti vəsafə nəfsəhu bihə fi kitabihi. Əv vəsafəhu bihə rasuluhu fi sünnətihi. Və zəlikə bi ən nusbitəhə ləhu. Və artıq bura nə daxil olur? Allah subhanahu taalaya iman gətirməyə daxil olur ki, Allah subhanahu taalanın öz kitabında özünü necə vəsf edibsə ona iman gətirmək, onun sifətlərinə iman gətirmək və həmçinin Allah Rasulü sallallahu aleyhi ve sellem öz sünnəsində
Allah Subhanahu taala necə vəsf edibsə, ona iman gətirmək. Bu da ki imana gətirmək, Allah Subhanahu taala iman gətirməyin adı altındadır. Və zəlikə bi an nusbitaha lahu. Və bunların hamısını Allah Subhanahu taalaya təsbit etmək, ona iman gətirmək, yəni bunu Allahdan, bu sifətləri Allahdan inkar etməmək. Kəmə cəəd fil kitabi və sünnəti bi əlfazihə və məaniyhə min ghayri təhrifin li əlfazihə. Necə ki, kitab və sünnədə gəlib, ləfzcə, mənaca, necə gəlibsə, o cürdə iman gətirmək. Onun ləfslərinin yerini dəyişmədən. Və lə təətilu li məaniyhə. Nə də ki, onun mənalarını inkar etmədən. Və lə təşbihə və lə təşbihun ləhə bi sifətil məxluqin. Nə də ki, Allah subhanətələrinin sifətlərini məxluqların sifətlərinə oxşatmadan. Və ən nə'təmidə fi isbətihə ələl kitəbi və sünnə. Fəqat. Və bunların ispat olunmasında, Allah subhanətələrinin ad və sifətlərinin ispat olunmasında yalnız və yalnız kitab və sünnəyə etimad etməyimiz. Lə nətəcəvəzul Qur'an vəl hədis. Nə Qurandan və hədisdən oyuna keçmirik. Yalnız Quran və hədis. Ad və sifətlərdə yalnız Quran və hədisdə gələn ad və sifətlər Allah subhanət alaya vəsf olunur. Liənnəhə təvqifiyyətun. Çünki Allah subhanət alanın ad və sifətləri təvqifidir. Yəni, heç bir kimsəyə bir məcəl yoxdur ki, orada çıxıb Allaha yeni ad versin və ya sifət versin. Və təhrif, Şeyx Hüseyin Teymi Rahimallah buyurdu ki, min qeyri təhrif, yəni təhrif etmədən. Yəni təhrif mənası odur ki, o təğyiru və imalatu şey'an vəcəhihi. O, yəni bir şeyin yerini dəyişməyə və ya onun üzünü meyl etdirməyə deyilir. Yuqalu inharafa an kada idha mala. Məsəl üçün deyilir ki, yəni ki, üz döndərdi, yəni meyl etdiyi zaman. Və huwa nəvran. Yəni təhrif də ki, iki növdür. Birincisi odur ki, təhriful lafz, ləfzlərin təhrif etmək, yəni onların yerini dəyişmək, meyl etdirmək. Və huwa al-udulu bihi an jihatihi ila ghayriha. O nədir? O kəlmələrin, ləfzlərin yerini olduğu yerdən başqa yerə dəyişmək. İmmə bi ziyadəti kəlimətin əv harfin əv nuqsanihi əv təğyiru hərəkətin. Yəni, ya bu artıq kəlimə artırmaqla olur və ya hərf artırmaqla və ya da ki, hansısa bir hansısa bir hərəkəni naqisləşdirməklə və ya dəyişməklə olur. Necə ki, Zəlalət əhli bu barədə deyir ki, Ər-Rəhmənu ələl arş istəvə. Allah subhanət Allah ayədə vurur ki, Ər-Rəhmənu ələl arş istəvə. Rəhmən arşa istiva elədi. Yəni, arşa ucaldı. Və bidət əhli deyirlər ki, Zəlalət əhli deyirlər ki, əy istəvlə. Yəni, hökmü altına aldı deyirlər. Yəni, artıq burada kəlimə olaraq yerini dəyişdilər, təhrif etdilər, mənanı dəyişdilər. Fəzədu fil əyə. Ayəyə sanki kəlimə artırdılar. Harfan, yəni ki, hərf olaraq ayəyə artırdılar. Və ki, qavlihim fi qavlihi tealə və həmçinin necə ki, onların sözü kimi ki, Allah subhanət Allah Fəcr surəsində buyurur ki, və cəə rabbuk. Yəni, sənin Rəbbin qiyamət günündən danışır Allah subhanət Allah. Yəni, qiyamət günü sənin Rəbbin gəldiyi zaman Ey əmru rabbik. Yəni deyirlər ki, yəni Rəbbinin əmri gəldiyi zaman. Artıq bura kəlimə artırdılar. Əmr kəlməsini artırdılar ki, yəni ki, sənin Rəbbinin əmri gəldiyi zaman. Yəni Quranda olan mənanı təhrif etdilər, onun mənasını dəyişdilər. Fəzədu kəlimətən. Və artıq burada Qurana sanki kəlimə artırdılar. Və həmçinin onların sözü kimi ki, Allah Subhanahu taala Quran-ı Kərimdə buyurur ki, "Və kəlləməllahu Musə təklimə." Allah Subhanahu taala Musa aleyhissalamı danışdırdı. Allah Subhanahu taala Musa aleyhissalamı danışdırdı və onlar nə edirlər? Binasbi lafzul celale. Lafzul celaləni nasb edirlər. Deyirlər ki, "O kəlləməllaha Musa təklimə." Və o artıq burada mənaca elə olur ki, yəni ki Allah Subhanahu taala Musa aleyhissalam Allah Subhanahu taalanı danışdırdı. Musa aleyhissalam Allah Subhanahu taalanı danışdırdı. Və bu hərəkəni dəyişməklə də ki raf olan kəlməni, yəni ki damma olan damməni fəth edərək dəyişməklə də artıq Quranda təhrif etmiş oldular.
İkinci növ təhrifin ikinci növü də odur ki, təhriful mənə, yəni ki, mənanı təhrif etmək, mənanı dəyişmək. Və huvəl udulu bihi ən cihətihi və haqiqatihi və ətau lafzı mənə lafzın axar. Yəni, o artıq kəlmənin olduğu yerdən dəyişmək, onun həqiqətini dəyişməkdir və ona onun olmadığı başqa bir ləfsi ləfsi qoymaqdır. Ki qavlul mübtədiə, necə ki bidəətçilərin sözü kimi ki, innə mə'nə rəhmə, rəhmət kəlməsinin mənası ayələrdə keçir, rəhmət kəlmələri ar-rəhmə, yəni bunun mənası deyirlər ki, iradətul inəm, yəni qula nemət istəmək. Deyirlər ki, Allah Subhanahu taala rəhmə mən rəhmə kəlməsinin, yəni rəhmət kəlməsinin Quranda mənası odur ki, iradətul inəm. Yəni Allah Subhanahu taalanın qula nemət istəməsi, onun üçün neməti bəxş etməsi dedirlər. Və innə mə'nəl qadab və qəzəb, Allah subhanət alın qəzəb sifəti gəldiyi zaman da deyirlər ki, qəzəbin də mənası odur ki, iradətul intiqam. Yəni Allah subhanət alının intiqam almasını istəməsi. Bu cür təhriflər edirlər, Quranda olan Allah subhanət alının ad və sifətlərinin mənalarını dəyişirlər. Və ta'til, ət-ta'til kəlməsinin mənası odur ki, əl-ixlə, yəni inkar etmək. Yuqal, attaləhu, yəni deyilir ki, məsəl üçün ki, attaləhu, yəni onu inkar etdi. Əy əxləhu, yəni inkar etdi, eyni mənadadır. Qadağan etdi, inkar etdi. Vəl-muradu bihi hunə, yəni burada da mənası odur ki, ət-ta'til kəlməsi, yəni Allah Subhanahu taala ad və sifətlərini təhrif etmədən, mənasını dəyişmədən, istər ləfzdə olsun, istər mənada olsun, nə də onu inkar etmədən onlara iman gətirmək vacibdir. Nəfyus sifəti anillahi subhanahu wa taala. Yəni burada mənası odur ki, Allah Subhanahu taaladan sifətləri inkar edirlər. Yəni ondan qadağan edirlər. Deyirlər ki, Allah Subhanahu taalanın danışan sifəti yoxdur. Wal farqu bayna at-tahrif wa at-ta'til. At-tahrif wa at-ta'til mənası odur ki, yəni ki arasında olan fərq odur ki, yəni təhrif yerini dəyişmək, ta'til inkar etməkdir. Ənnə təhrifə huvə nəfyül mə'nə sahihi ləzi dəllət əleyhi nusus. Təhrif odur ki, ad hansısa bir səhim mənanı inkar edərək, hansı ki onun naslarla sabit olan, dəlillərə sabit olan mənanın yerini dəyişmək. Sadəcə inkar etmirlər, başqa bir məna gətirirlər. Ondan olmayan, əsil olmayan, səhih olmayan başqa bir məna gətirməkdir. Və istibdəluhu bi mə'nən əxar, qeyri səhih. Və o səhih olmayan məna, səhih olan mənanı səhih olmayan, doğru olmayan bir məna ilə dəyişdirməkdir, təhrif. Və ta'til isə, ta'til isə odur ki, huvə nəfyül mə'nəs səhih. O, doğru olan mənanı inkar etmək, qadağan etməkdir. Onu yəni başqa bir məna ilə dəyişmirlər. Yəni məsəl üçün təhrif əhli deyirlər ki, yəni Allah Subhanahu taalanın rəhmət mənasında və ya Allah Subhanahu taalanın ad və sifətləri necə ki Quranda sabit olubdur. Məsəl üçün Allah Subhanahu taalanın əli deyirlər ki, qüdrətdir mənası. Yəni buna başqa məna gətirirlər. Bu təhrifdir. Amma ta'til isə, muaddilələr isə, inkar edənlər isə nə deyirlər? Deyirlər ki, yox. Vaxşı belə sifət yoxdur. Allah Subhanahu taalanın əli sifəti belə bir sifət yoxdur. Kəfi'lil mufavvida fə kullu muharrafin muharrifin muaddil və leysə kullu muaddilin muharrifən. Hər bir inkar təhrif edən artıq muaddilədir. Yəni hər bir Allah subhanətlərinin ad və sifətlərini mənasını dəyişən artıq o inkar etmişdir. Amma hər bir inkar edən isə mənasını dəyişən deyil. Və təkif və min qeyri təkif dedi Şeyx Hüsam Ültəyim rəhməhullah, yəni keyfiyyət vermədən. Huvə təyinu keyfiyyətü sıfə. O nədir? Yəni müəyyən bir sifəti keyfiyyət vermək. Yuqal keyyəfə şeyə idə cəalə ləhu keyfiyyətən məlumətən. Yəni deyilir ki, bir şeyə keyfiyyət verdi, yəni ona məlum olan bir keyfiyyət verildiyi zaman. Fətəkifü sıfətullahi huvə. Yəni Allah Subhanahu taalanın sifətlərində keyfiyyət vermək isə odur ki, təyinu keyfiyyətuha və hey'atu allati takun alayha. Yəni Allah Subhanahu taalanın sifətlərinə keyfiyyət vermək, onun formalarını oxşatmaq, bənzətmək. Və hada la yumkinu lil bəşər. Və bu da ki bəşər üçün mümkün deyil. Yəni bəşərə mümkün deyil ki
bir insan Allah Subhanahu Taala'ya keyfiyyət versin. Li'annahu mimma istasarallahu Taala bi'ilmihi fala sabila ila'l vusul ileyhi. Çünki Allah Subhanahu Taala'nın ad və sifətləri o Allahın öz qatında, öz elmi ilə öz qatında saxladığı bir elmdir və onda da ki heç bir kimsəyə ona çatmağa yol yoxdur. Li'annas sifata tabi'atun lizzat. Çünki sifət zata tabedir. Çünki sifətlər zata tabedir. Fəkəmə ənnə zətəllahi lə yumkinul bəşəri mə'rifətü keyfiyyətihə. Necə ki, Allah subhanət Allah'ın zatını keyfiyyət vermək və ona keyfiyyət barədə fikirləşmək, bu barədə bilmək necə ki, bəşərə mümkün olmadığı kimi fəkəzəlikə sıfətuhu subhanəhu lə tu'ləmu keyfiyyətuhə. Və həmçinin Allah subhanət Allah'ın sifətləri də necə ki, zətində olduğu kimi ona da keyfiyyət vermək bilinmir. Və lihədə ləmmə su iləl imamu Malikun rahiməhullah. Və buna görə də İmam Malik rahiməhullah o vaxt ki, bu ayə barəsində soruşulduğu zaman belə cavab verdi. Allah subhanət Allah ayədə belə buyurur. Ər-Rəhmənu ələl ərş istəvə. Rəhmən arşa istiva elədi, arşa ucaldı. Və ona deyildi ki, İmam Malik rahiməhullah, keyfə istiva, istiva necədir? Yəni, Allah subhanət Allah sifəti də artıq burada, istiva. Yəni, Allah subhanət Allah ərşə ucaldı, ərşə qalxdı. Yəni, burada soruşulur ki, İmam Malikdən, necədir bu, necə qalxdı, nətər qalxdı? Və İmam Malik rahiməhullah belə cavab verir. Əl-istiva-u mə'lumun. İstiva məlumdur. Yəni, ərəb lüğətində, hansısa bir ərəbə desən ki, əl-istiva nədir? Artıq o bilir ki, istiva mənası nədir? İstəvlə deyil, hökmü altına aldı deyil. İstiva mənası odur ki, irtəfə, ələ, yəni ucaldı, qalxdı. Vəl-keyfu məchulun. Və onun barəsində, necəliyi barəsində, necəliyi məchuldur, bilinmir. Vəl-imanu bihi vacibun. Və ona iman gətirmək də vacibdir. Yəni, iman gətirməyin vacibdir ki, Allah subhanət Allah ərşə ucaldı və onun istiva sifəti var. Buna iman gətirmək vacibdir. Və sualu ənhu bidətun. Və onun barəsində sual vermək bidətdir. Ümumiyyətlə, bütün sifətlərə aiddir. Onu, bütün sifətlər barəsində, necəliyi barəsində sual vermək bidətdir. Və hədə yuqalu fi səiri sifəti. Və bu kəlimələrdəki bütün sifətlər barəsində deyilir. Yəni, İmam Malik Rəhməllərin dediyi bu sözdə. Və təmsil, təmsil odur ki, huvə təşbih. Yəni, oxşatmaqdır. Yəni, oxşatmaqdır. Ət-təmsil, huvə ət-təşbih. Yəni, oxşatmaq, bənzətmək. Bi ən yuqal deyilməsi ki, inna sifət illahi mislu sifatil makhluqin. Yəni deyilməsi ki, həqiqətən Allahın sifətləri məxluqların sifətləri kimidir. Yəni artıq bu Allah Subhanahu taalanı məxluqlara oxşatmaq, məxluqlara bənzətməkdir. Ki ən yuqal necə ki deyilir ki, yedullahi ki eydinə. Deyilməsi kimi ki, Allahın əli bizim əlimiz kimidir. Və səm'uhu kəsəm'inə. Və onun eşitməsi bizim eşitməmiz kimidir. Tə'alə Allahu ən dəlik. Allah da bunlardan ucadır. Allah subhanət Allah bunlardan ucadır. Qalə tə'alə fil əyə min surətü şura. Allah subhanət Allah şura surəsində keçən ayədə belə buyurur. Leysə kəmislihi şey. Onun misli, bənzəri, oxşarı yoxdur. Və huvə səmi'ül basir. Və o, eşidəndir, görəndir. Fələ yuqalu fi sifətihi. Və Allah subhanət Allahın sifətləri barəsində deyilmir ki, İnnəhə mislu sifətinə. Onun sifətləri bizim sifətimiz kimidir. Əv şəbuhu sifətinə, əv kəsifətinə. Və yaxud da deyilmir ki, onun sifətləri bizim sifətlərimizə bənzəyir, oxşayır. Kəmə lə yuqal innə zətəllahi mislu əv şibuhu zəvətinə. Necə ki, Allah subhanət Allahın zatında deyilmədiyi kimi, o cürdəki sifətlərində də deyilmir ki, Allah subhanət Allahın sifətləri bizim sifətlərimiz kimi deyil. Fəl-mü'minul-müvəhhidu yusbitu sifətə kulləhə.
aləl-vəchi-l-layiqu bi'azamatillahi və kibriyaihi. Və muvahhid olan, tövhid əhli olan mömin də ki, Allah Subhanahu taala'nın sifətlərini sabit edir, ona iman gətirir, onların hamısını Allah Subhanahu taala'ya özünə layiq şəkildə, Allah Subhanahu taala'nın ucalığına və əzəmətinə layiq şəkildə hamısını Allah Subhanahu taala'ya iman gətirir və onu Allahdan inkar etmir. Wal mu'attilu yanfiha əv yənfi bəduhə. Muaddilələr də ki, onlar ki, Allahın sifətlərini inkar edirlər. Onlar da ki, Allah subhanətlərinin və yaxud bəzən bütün sifətlərini və ya da bəzi sifətlərini inkar edirlər. Vəl müşəbbihu, yəni Allah subhanətlərinin sifətlərini məxluqlara oxşadan kimsələr isə əl müməssilu yuthbituhə aləl vəcihil layiqu la yaliqu billahi azza və cəl. O Allah subhanahu taalanın, yəni Allah subhanahu taalanın sifətlərini məxluqların sifətlərinə bənzədən, məxluqların sifətlərinə oxşadan kimsələr, necə ki deyirlər ki, Allahın sifəti, Allahın əli, Allahın görməsi, Allahın istiva eləməsi, ucalması, bizim ucalmamız, bizim görməmiz, bizim əlimiz kimidir deyən kimsələr Allah subhanahu taalanın ad və sifətlərini isbat edirlər, amma ona layiq şəkildə yox. Və innəmə yəliqu bil məxluq. Sadəcə bu, məxluqlara layiq şəkildədir. Allaha layiq şəkildə iman gətirmirlər. Və sonra Şeyx Hüsam İbn Teymiyyə rəhməhullah Əhlüsünnə və Cəmaənin ad və sifətlər barəsində Etiqadı barəsində davam edir. Allah Subhanahu taalanın izni ilə bu gün bununla kifayətlənək. Allah Subhanahu taalanı istəyirəm ki, Allah Subhanahu taala bizə faydalı ilim nəsib eləsin və Allah Subhanahu taala bizə Əhlüsünnə və Cəmaənin yolu üzərində sabit etsin. Hətta Allahla görüşənə qədər. Subhanak Allahumma bihamdik, əşhedü an la ilaha illa ent, əstəğfiruka və ətubu ileyk.